Salam rəiyyət əhli, salam dəyərli izləyicilər. Bu gün biz Ramiz Orucoğlu Laxeydə baş verən son oralara münasibət bildirəcəyik. Bəli, başdan mən yəni bir balaca sağlamlığımla bağlı problem olduğu üçün sizlərdən üzr istəyirəm. Ola bilsin ki, yəni müəyyən problemlərimiz olur. Ancaq hər halda çalışacağıq ki, biz bu məsələni yekunlaşdıraq. Təbii ki, ölkədə baş verən ictimai siyasi hadisələr o qədər sürətlə hərəkət edir ki, biz bunlara ən azından fikir bildirməsək, bu bizim üçün ayıb olar. Dilanız müəllimin də yəni bizim xahişimizi nəzərə alıb, bugün soyuq otaqda bizimlə bircə müsahibə verdiyi üçün bərbaşına təşəkkür edirəm. Ramiz bəy, yəni Azərbaycan Xalq Hərəkatında son vaxtlar baş verən olaylar təbii ki, cəmiyyəti çaşdırmaya bilməz. Ümumiyyətlə, ilkin olaraq AXE adlı qurumda nə baş verir? Yəni, burada yəni, söhbət tək ümumi bir məzmunda seyrəkib sonra artıq o suallarımızla o məsələlə aydınlıq gətirir. Buyurun, bəyəm. Əvvələ, Turan Yeli izləyicilərini salamlayıram. Rəhbərinin suala görə çox sağ olun və vaxtında yerində verilmiş bir sualdır. Belə ki, İskəndər bəyə belə bir məlumat çatmışdı ki, bildiyiniz kimi ki, bu yaxınlarda bizim qurultay keçiriləcəkdir. Bu qurultayı maneə törətmək istəyən insanlar əmələ gəlirdi. Və bu baxımdan da İskəndər bəy müəyyən məlumatları verdi bizə. Və sonradan da bildirdi ki, biz elə bir hərəkət etməliyik ki, həmən o rəqiblərimiz çaşmalıdırlar və iç üzlərini açıq qoymalıdırlar ortaya. Belə ki, İskəndər bəy bilərəkdən bildirdi ki, mən siyasətdən gedirəm və AXE-dən istifa verirəm. Bu gündən etibarən və gedirəm xaricə müalicə almaq üçün. Təsəvvür edin ki, bu siyasətlə məşğul olmayan insanlar tez tərbiyə düşdülər. İç üzlərini tez açdılar. Bu da nədən ibarət idi? Bunun əsas mahiyyəti ondan ibarət idi ki, bu insan qurultayda hansısa da bir qarşı durma yarada bilməmək üçün, onların iç üzünü tez açmaq üçün və bu oyunlardan istifadə olundu. Bu bilərəkdən İskəndər bəy tərəfinə hazırlanmış plan idi. Yəni senaryidir. Və bunu da mən hesab edəm ki, mənimlə bərabər idarə heyətində bir nəfər də bilirdi. Bu ssenari ki, vəziyyət nə yerdədir və hara aparır. Təsəvvür edin ki, İskəndər bəy axşam çıxış edən kimi müəyyən insanlar çıxdılar ortaya və iç üzlərini açdılar, qoydular ortaya ki, bəli, bu AXE-ni dağıtmaq istəyən bizik və hansı ardıcılıqlarla bunlar fəaliyyət göstərmək istəyirdilər. Bir balaca siyasətlə məşğul olunarsa da bu insanlar həmişə, mən demişəm ki, siyasətə qoşulan, kütləyə qoşulan insanlar çox olur, ancaq onların içində siyasətçi az olur. Haradasa da 100 nəfərin içində bir, 2-3 nəfərdən tapa bilərsən ki, siyasəti anlayır. Bunlar da siyasəti anlamadılar, siyasətçi olmadılarına görə tez bir zamanda içsizlərin açıları qoydular ortaya ki, bizim məqsədimiz, istəyimiz nə idi? Yəni, özlərinin yandırdılar belə deyək. Bəli. Biz, bunlar bilməli idilər ki, İskəndər bəyin səviyyəsinə baxın, İskəndər bəyin yaşına baxın. İnsan yaşlaşdıqca müdürkləşir. İndi bizdə belə bir tendensiya yaranır ki, cavanları qoyaq. Təbiidir, cavanlar əvəz eləməlidir yaşlı insanları. Ancaq bir şey bilmək lazımdır ki, insan nə qədər yaşada olduqca o qədər müdürkləşir. Üzümü cavanlara tut, deyək. İnsan, bəli, təcrübə topluyor, müdürləşir və daha dünya görüşlü olur. İskəndər bəyə bu cür yanaşmaq kimə lazım idi? Tutaq ki, bu adam hesab edək ki, həqiqətən də siyasətdə gedir, Azərbaycan Xalq Hərəkatından da istifa verir. Ona bu cür sözlər yaraşırdım ki, bu cür aşılamaq olardımı? İnsan əvvələ özünə qiymət verir. Mən kiməm və kimin haqqında nə deyirəm? Axı, dünənə kimi siz deyirdiniz ki, İskəndər bəy mənim atamla dostu, mən dolarda böyümüşəm,
bu kimi ifadələr işlədirdiniz. İndi birdən-birə, bir anın içində insanla neçə dərəcədə, 180 dərəcə dönərmi? Kimə qarşı? Əmsinə qarşı. Baxı, deyil, İskəndər mənim əmimdir. Bu cümün ifadələr işlədəndən sonra bu artıq hərəkətlər etməyə dəyərdirmi? Görürsünüz, bunlar siyasətdən uzaq insandırlar. İskəndər və bunları nə gözəm tora saldı. Və mən bütün Azərbaycan xalqını özümü tutdayıram. Xalq hərəkatını sevən insanlara tutdayıram və orada fəaliyyət göstərən insanlara deyirəm. İskəndər bəy siyasətdən getməyir, mən buna açıqlamasını verirəm. İskəndər bəy axeyini tərk eləməyirdi. Bu bilərəkdən kimlərsə iç üzünü açıb ortaya qoymaq üçün atılan addımlar idi. Və bu da... Rahul bəyim, İskəndər bəyin o belə deyil, o bir gizli çəkilişdən başqa ümumiyyətlə belə bir bəyanatı da yoxdur. Elə mən tutaq ki, axeyindən gedirəm, özünün belə bir açıqlaması da yoxdur. Bu senaryonlara sizin, yəni belə deyək, İskəndər bəy özü tərəfindən hazırlanmış bir senaryo olduğunu deyirsiniz də? Bəli, bəli, bəli. Bu bilsiniz necədir? Əvvəla o videoya mən də baxmışam. Orada İskəndər bəy hansı bir qəbələtə yol verir ki, onu bir canfaşanlıqla, onu bir, necə deyil, ürək dolusu, bəyən verirlər ki, bu zorlu göstərir ki. Bir çəkilişə oturur, yəni telefon vasitəsindən çəkilmiş bir çəkiliş. Təbii ki, ancaq siz orada elə ifadələr var idi ki, bunlar düşünürdü ki, o ifadələr kimlərəsə də çıxlandıracaq, kimlərəsə toxunacaqdır. Bunlar gəlib çıxırlar həmişə pulun üstünə. Əvvəla ora gələn, xalq hərəkətinə gələn insanlar bəyən pula gəlirlər və siz Azərbaycan xalqının mövqeyindən çıxış edirsiniz, yoxsa pul qazanmağa gəlirsiniz. Sual qoyulur ortaya. Bir, ikinci bir tərəfdən, əgər tutaq ki, siz kiməsə vaxtında yaxşılıq etmişsiniz, onun müqabilində kimsə sizə yaxşılıq edir. Bunlar belə düşünürdü ki, İskəndər bəy almayıb da pulu, tutaq ki, alıb, hesab edər ki, alıbdır. Deməli, gətirib sizlə bölməli idi. Niyə? Sual çıxır ortaya. Bir, ikinci bir tərəfdən, qurşaqdan aşağı vurmazlar. Təsir rəks təsirə bərabərdir. Siz indən sonra, bax, bu sözlərdən sonra utanacaqsınızmı ki, mən nə oyun oynadım və özüm də tələyə düşdüm, özü də kimin tələsinə? Müdafiə etdiyim insanın bir tələsinə. Bu oyunları oynamağa dəyədim. Bu millətin acınacaqlı bir günündə insanlar bu kimi addım atardı mı? Və İskəndər bəy o vaxt da deyil. Dedi, mənim düşmanlarım sevinəcək ilkin olaraq. Sevinəcək elə ki, İskəndər bəy getdi, ürəklərini boşalacaqlar, nə istəsələr mənim ünvanıma yaldıracaqlar. İç üzlərini hamaşlı qoydu ortaya. Ki biz kim... Əslində tez qoydular da, yəni... Tələstilər. Biz siyasət adamı həmişə əsəbləri möhkəm olmalıdır. İfadə etdiyi sözləri məsuliyyətindən dərk eləməlidirlər. Bunlarda isə o yox idi. Bir cavanlıqdan irəli gəlir, bir, ikinci bir tərəfdən, axı siyasət elə bir elmdir ki, onunla uzun müddət məşğul olmaq lazımdır. Maraqlıdır ki, yəni Ramız bəy, bizim üçün də çox maraqlıdır, elə izləyicilər üçün də maraqlıdır. Yəni bütün bu oyunlar hamısı Rəsul Quliyevin, belə deyək, yaratdığı bir partiyanın, yəni o başında dayandığı bir partiyanın tutaq kişinin yerindən çıxırdılar. Hansı fərqli olub, tutaq ki, bunları özü fərd olaraq, onun məncə inanmıram bunlar nəyəsə, tutaq ki, tutaq və İskəndər Həmidovun belə deyək, kimlə səfır olmasını, Abbas Fəşrovun yanında almaması və yaxud alması, bu da ümumiyyətlə ağla gələn bir hərəkət deyil bax. Birinci, pul məsələsi. Ümumiyyətlə, bu pul məsələsində xaricində bir aydınlıq gətirir. Yəni, bu izləyicilərin üçün sözün əlgi mənasında bir, o belə deyək, şok effekt yaradır. Əvvələ İskəndər bəy nazir olduğu devirdə ala biləcəyi və imkanı olduğu bir halda almadığı milyonları indisə, indiki məqamda kiminsə qəpik quruşuna qalıqdır. Bu adamın xarakteri elədir ki, bu adam rüşvət qəbul etmir. Çünki bunun işlədiyi devir də bizim gözümüz önündə olubdur. Bu adam rüşvət alıb, o qədər polis rəisləri qoyubdur. Görün, kim deyə bilər ki, mən İskəndər bəyə hansısa da hörmət eləmişəm və yaxud da hansısa pulu vermişəm. Bunlar mümkün olmayan şeylərdir. İndi o şəhər böyükdən yatışmır. Mənim imkanım var ki, mən milyonlar alıb yığmadığım bir halda
indiki məqamda hansı kiminsə də 5 şumadına ehtiyacın mı qalar? Bu səhər böyük bir məbləğ, yəni məbləğin özü də bəzirək. Bələ, məbləğ. Çünki İskəndər Əmrəd belə o açıq deyə bu seskidə yəni ona təklif olunan məbləği biz bilirik ki, ona yaxındır mı? Təbii. Bir dəfə yaxın getmək. Siz insanın şərəfına bilə. Ən azından 5-10 dəfə o məbləğdən böyük bir məbləğ idi. İnsanın şərəfanda yeri hesablayalar. Kimsi insana yapışır və o, üzr istəyirəm, hansısa da bir yalanı elə bir söyləmək lazımdır ki, onun doğru təqdim eləyə biləsən. Axı, burada təqdim etməli, onu doğrultmağa heç bir imkan qalmadı. Ancaq mən sizə açıq deyim, İskəndər bəyi gözdən salmaq üçün, axeyini dağıtmaq üçün biz bilirdik. Bax, bir qismi ayrıldı, getdi birinci növbədə. Elə həmiz o qismin də bu yəni, formatın içərisində idi də. Bilsiniz nədərdir? İnsanlar bu saat öz fikirlərini, öz düşüncələrini ifadə etmirlər indiki məqamda. Kimlərinsə fikirlərini ifadə edir, kimlərinsə diktəsi ilə fikirlərini bildirirlər. Bu baxımdan da mən heç edirəm ki, bir tərəf ayrıldı getdi, o tərəfə daha toxunmur getdi. Bu axırın səfər bu gedən insanlar ağası bəyin hesabına dedirək ki, o oradansa da Rıza Səfərsoydu, Bəxtiyar Tuncal idi, Ramiz Tağıyev idi, Bəxtiyar, bu qabiliyyətli, təmiz insanlar idi. Sadəcə olaraq onlar, mən deyərdim ki, dözmədilər, tələsiyyəniyə yol verdilər və ayrıldılar, getdilər. Ağasına görə deyirsiniz. Ağasına getdilər, təbii, ona görə deyirsiniz. Öyle açıq şəkildə deyirlər ki, nə qədər o insan oradadır, biz orada fəaliyyət göstərməyəcəyik. Belə bir məqamda Asif bəyin ortaya düşür, kiminsə projesini yerinə yetirirlər, kiminsə göstərişini yerinə yetirirlər. Bu da təbiidir ki, onun subyekti fikri deyil. Əqələ, mən sabısa deyim, mən inanmıram ki, Rəsul Quliyyət belə bir göstəriş verir. Bu mümkün olmayan, mənim baxışımla mümkün olmayandır. Ancaq qaldı ki, artıq iqtidar tərəfindən kimlər nə diqt edir, nə göstərişlər verir və kimin göstərişini yerinə yetirir. Yox, Rəskəndər həmin də o açığı deyirdi. Yəni, götürəsə olsaydı, Rəsul Quliyyət deyirdi. Başqalarına nəyə götürür? İndi mən səbzə deyim, İskəndər bəy qapalı görüşümüzdə dedi ki, mən müəyyən şeyləri gizlətmək məcburiyyətində qalırdımsa da gərək qalmayam, açıqayım. Dedi, heyif ki, bizim idarə heyətinin üzvlərimizi də ad çəkmədi. Heyif ki, indiki MT-in əlavə verdi. Bunu konkret bildirdi. İndi bu suallar da hardan çıxır və hardan bəhrələnir, təbii ki, bilirik. Kimlərin sifarişidir, kimlərin diktəsidir ki, get bu kimi ifadələr işlədin və bu insanı məhv eləmək lazımdır. Mənim şəxsən vicdanım birinci yol verir ki, insanı o gün o qurşaqdan aşağı vurub, o cürə atsan qazanmış insanı kimisə əlindən vurub Azərbaycan xalqına, özür istəyirəm, xain kimi təqdim eləsinlər. Və bu işin içində olduğum üçün, mənimlə, özür istəyirəm, müəyyən məsləhətləşmələr apardığı üçün mən ona yol vermərəm ki, kimsə İskəndər bəyə toxunsun, şər açsın. Bu, bunun bu tərəfidir. Aydındır da, bütün Azərbaycan xalqına aydındır ki, kiminsə diktəsini yerinə yetirirlər. Bu, bunun bu tərəfidir. İkinci bir tərəfdir. İndi baxın, qaldı bu kənarda, ağası Şakiroğlu qaldı kənarda. Qurban Məmmədov çıxdı o saat ortaya. Qurban Məmmədov açıq şəkildə bildirdi ki, artıq İskəndər bəy vətən xainidir, oranı yaradan mən idim xalq hərəkatını, artıq bu Məmmən deyən insana çevirilirdi. Onda sual çıxır ortaya. Əgər onu tədris edəsək, Qurban Məmmədov. Əli Kərimli vətən xainidir. İsa Qəmbər vətən xainidir. Ənaf Seyir vətən xainidir. Ənaf Seyir vətən xainidir. İskəndər Həmidov vətən xainidir. Deməli, belə çıxır ki, Azərbaycanın aparıcı insanların hamısı vətən xainidir. Bizə Qurban Məmmədov təmiz bir insandır və lider kimi özünü təqdim eləmək istəyir Azərbaycan xalqına. Onda sual çıxır. Ay Qurban Məmmədov, siz Rəsul Quliyevlə bir partiyada idiniz. Daha da olsa onun ətrafında idiniz, bir partiyada yox.
Necə oldu ki, siz Rəsul Quliyevi aradan çıxartdınız, partiyanı mənimsədiniz? Həmən Qurban Məmməd olsan ki, vaxtı ilə Heydər Əliyev işləyirdi. Həmən Qurban Məmməd olsan ki, sonradan İlhama işləyirdi. Mən bunları niyə belə cəsarətlə deyirəm? Çünki Qurban Məmmədovu bilmədikləri müəyyən o işlər var ki, onları mən yaxşı bilirəm. Və bu kimi ifadələri də işlədə bilirəm. Baxın, Qurban Məmmədov bir vaxt mənimlə söhbətində. Onun bir jurnalisti var idi. Rafiq, İkram Rafiqoğlu. Mənə gəldi ki, o vaxt dedi, gəlsən ATP-ni götür, Gəncə Təşkilatının sədri o, ayda filan qədər sənə maaş verəcəklər. Və mən özündə yardımcı olacaq. Mən o vaxt Amirdən çıxmışdım. Dedim, məndən sonra adam tapmadınız. Dedi, yox, siz məsləhətsiniz. Gedək Bakıya söhbət edək. Təsəvvür elə ki, Qurban Məmmədovla mən söhbətimdə dedim, Qurban Məmmədov, axı siz Heydər Əliyevə yardımcı olmuşsunuz, İlham Əliyevə yardımcı olmuşsunuz. Özü də müxalifət, bunu necə başa düşmək olar? Qarşı tərəf demişdi ki, bunu verdiyi cavaba bax. Əgər biz gəlsək devlət başına, Ermənistanlılarla, Naxçıvanlıların hamısını dənizə tökəcəyik. Əgər xatirindədirsə də, onun yanında da onların çayçısında yayayda işte, oturmuşduq. İndi baxın, mən ona dedim ki, bu nə primitiv düşüncəli addımlardadırsınız. Mənim qabanda şərt nədən ibarət idi ki, biz Rəsul Quliyevi vuracaq, çıxardacaq, siz də Gəncə Təşkilatı olaraq bizim mövqədən çıxış edərsiniz. Dedim, necə olur ki, Rəsul bəyin pulunu yediniz, ondan inkişaf elədiniz. İndi onu vurub sıradan çıxardı. Bu hansı məntiqə sıxandı. Bizi mən o çox yaxşı tanıyıram. Onun türbədə yatdığını da yaxşı bilirəm. Necə yatdığını da yaxşı bilirəm. Ondan sonra hansı oyunları oynadığını da yaxşı bilirəm. İndi baxın, bunun işlətdiyi ifadələrin hamısı millətin əleyhinədir, xalqın əleyhinədir. Azərbaycan xalqının ümumiyyətlə sevən insan heç vaxt etnik qrupa bölüb ondan faydalanmaz. Niyə faydalanacaq ondan? Nəyə nail olmaq istəyirsən? İndi isə çıxışlara bax. Azərbaycanın aparıcı insanların hamısı vətən xainidir, bizə bu yaxşıdır. O cürə gözəl siyasətçilərimiz var. Qabaqda gedən insanlarımız var. Bir də ki, müəyyən insanların mən o fikirlə razı deyirəm ki, deyir, xalq liderdir. Ay mənim əzizim, xalq lider olmur. Lider fərd olur. Və o fərdin arxasınca xalq gedir. İnanır, etimad göstərir, onun arxasınca gedir. Necə yəni bizim liderimiz xalqdır? Bu kimi ifadələri işlədən insanlar artıq mən hesab edəm ki, siyasətdən uzaq, üzr istəyirəm, biraz da primitiv düşüncəli insanlara aiddir. İndinin özündə də bu. İskəndər bəy, mən sizə deyim, konkret, Azərbaycan xalqı, AXP-nin üzvləri, dostlarımız, rəqiblərimiz də işitsin. Bu, bilərəkdən İskəndər bəy tərəfindən qurulmuş plan idi ki, bunlar iç üzlərində tez bir zamanda açıb qoydular ortaya ki, qurultaya xələl gətirə bilməsinlər. Ola bilərdi də, siz qurultaya hazırlıq komitəsində iştirak edirik, oranın özlüyük. Təsəvvür elə ki, nə qədər protokollar istənilir dolardan, gətirmirdilər. Onlar elə bilirdi ki, İskəndər bəyə avlada bilirlər. İskəndər bəy də fikirləşirdi ki, görür, nə primitiv düşüncəli insanlardır ki, gör, birinci mən atan yerindəyəm, hələ atandan da bəlkə böyükdür. Siz heç olmasa ahsaqqala hörmət qoyarlar. Axı, sən özün deyirdin ki, bizim evdə böyümüsən, mənim qucağımda böyümüsən, mən sənin əminəm, indi nə oldu, əmin vətən xayin oldu. Dünənə kimi qurbanı vururdu, indi oldu qurban yaxşı adam. Yada siyasət buludur. Yox, siz çox adamın siyasətlərə biraz başqa cür yanaşır ki, yəni aldatmaq, iğrənc oyunlar, xeyr. Qardaş, siyasət böyük fəlsəfədir. Siyasətlə məşğul olan insanın birinci savadı olmalıdır, dünyaya görüşü olmalıdır. Siz proqnoz verir,
Yani öz-özünü aldatmamalıdır. Ancaq burada isə yalnız bir-birini aldatmaqdan, çünki siz o primitiv düşüncəli insanlar gəlib düşürlər, areniyə çıxırlar və bu addımları atdıqca elə bilirlər ki, elə burada da, orada da siyasətçidir, hansısa da bir işin ötəsinə gəlmək imkanına malik. Təbii ki, kitabın köpüydü bu. Bu gün var, sabah yox. Bəli. Ona görə də mənim bu atılan addımlara cavabı bu olaraq mən Azərbaycan xalqına bildirmək istəyirəm ki, bu hamısı oyunlar idi. Bilərəkdən atılan oyunlar idi. Niyə? Biz istəyirik ki, AXE-nin tərkibi təmizlənsin, saf insanlar qalsın və bilək ki, kimlərlə addımlayırıq, arxamızda kimlər var və İskəndər bəy də həmişə deyirdi ki, yerlərdə konferans keçirəndə də nə var mənə, onu məlumat verin. Yalan məlumat mənə lazım deyil. Mən arxama inanmalıyam ki, mənim arxamda kimlər gedir və nə qədər insanlar fəaliyyət göstərir mənim komandamda. Və mən bunları razılaşırdım və bütün nə qədər o qeyri atılan adımlar vardı, onu öhdət qarşısını almaqdan ibarət müəyyən tədbirlər görürük. Yəni, Ramız bəyəm, siz sözünüzdən belə çıxdı ki, Ümumiyyət İskəndər Həmidov, yəni verdiyi bu bəyanatlar, senari, yəni AXE-də olan qrupun üzə çıxması üçün bir senari idi. Bəli. Və bu da artıq üzə çıxdı. Yəni, bugündən sonra yəni, AXE-də yəni, o işləri izlanmalı xarş edirik. Siz də izləyəmizə məlumat edin. Çünki qurultay var, siz də idarə heyətinizdir. Bu son, bizdə qurultaya ciddi hazırlıqlar gelir. Yerlərdə konferanslar keçirilir. Və mən deyərdim ki, konferansın 50%-i keçirilibdir rayonlarımızda. Və sadəcə olaraq müəyyən insanlar özü istəyən əsərləri dözmür. O zaman fikir ayrılığı gəlir, daha sonra səhvə yol verirlər. Və mən o insanlara deyirəm, bütün rayonlardan zəng olunur ki, bu nə idi, bu nə addımlar idi, İskəndər bəydən biz gözləmirdik. Təbii ki, gözləyə də bilməzdiniz. Siz arxeyin olursunuz ki, İskəndər bəy sizi irəli aparacaq. Və demokratiya işləyəm. Yəni, mən bir şey soracağım sizdən, belə bir deyim də var da, tutaq ki, o da olmasa, şükür çıxmaz məsələsində var. Yəni, xarş edirəm, ona bir daha aydın gətirək. Yəni, İskəndər həmin də onu deyilən məbləğ, yəni, o qədər, o belə deyil, belə cılız bir məbləğdir ki, nə bilmiyəm, valla, yəni, bu, belə deyək də, bir-iki, o indiki məqamda, o adi bir, normal bir storm qurulur. Yəni, İskəndər həmin də yəni, o dərəcə, belə bu adamın 2500-də təkə aldığı, yəni deyək, pensiya bildək. Yəni, bundan da bir 3200. 3 dəfə, 5 dəfə artıq tutaq ki, bu pul təklif olunursa və İskəndər həmin də buna gedirsə, olur, nə bilir, mən. Yəni, mənə biraz, yenə deyirəm, bu mənə alınır, amma mən xarş edirəm, yəni, bunu bir daha aydınlıq gətirək ki, yəni, anasıb Şakir oğlu, o belə deyilə, birdən birə mi məsələn çıxdı İskəndər həmin də oğlu? Hızlı hara, yəni, o belə deyil, cılız bir rəqəmləmi deyək, cılız bir belə deyək, oyunla mı deyək. Yəni, bunlar İskəndər Əmidov vurmaq məncə bu qeyb olur. İskəndər Əmidov belə götürəsi olsa, Heydar Əliyevin dönəminə götürəkdir. Əvvələ İskəndər bəyin xarakterinə uyğun deyil ki, bu addımlar açsın. O, başqa təbiətli insandır, özü istəyirəm. Mən deyərdim ki, Azərbaycanın qeyrətli olanlarından biridir və düşüncəli insandır. Bu kimi pullara heç vaxt uyub özünü ləkələməz. Bunu şərabdan insanlar anlamalıydılar. Bir, ikinci bir tədbər. Biri var, sizin subyektli fikriniz olan, yəni ağası Şakiroğlu subyektli fikrini deyə. Başa düşmək olar. Axı, bu ağası Şakiroğlunun subyektli fikri deyil. Ona o, öz istəyirəm, primitiv düşüncəli rəhbəri, kimsə o, istiqaməti verir. Onun özü primitiv düşüncəli insandır ki, bu kimi işlərdən, daha doğrusu fənlərdən daha doğrusu istifadə eləmək istəyirlər. Özü də kimə qarşı? Azərbaycanın qeyrətli olanlarından biri olan İskəndər bəyə qarşı. Ən azından 30 ilə yaxın əməliyyatçı olmuş bir şəxsdə qarşı. Bəli. Gördünüz, İskəndər bəydən hansısa düşüncəyə malik idi ki, hamısını saldı təliyə. İskəndər bəy burada, üzr istəyirəm, o belə bir primitiv deyərdim və yaxud da bizə yaraşmayan deyir, bir güllərlə iki dolaşan vurdu. Həmin dostlarını tanıdı.
həm düşmanlarını tanıdı, həm də hər bir insanın hansısa da tələb qurma imkanına malik idi, malik idi. Bunların hamısını sıradan çıxartdı. Bu dövrdə 200 açıldı da, böyle təbii, təbii. Artıq mən hesab edəyim ki, AXE-nin tərkibinə kimlərsə də qapa çıxdı, hamı gələ bilər, bu təbiidir. Artıq bu oyunları oynamazlar. Artıq İskəndər bəyin gücünü görürlər. İskəndər bəy sakit oturur, bəli, xeyr, qulaq asır, belə də müraciət edir, belə də ünsiyyət qurur. Və bunlar görürlər ki, yox, bu elə insan deyilmiş. Hər şeydən anlayışı olan, başa çıxan, siyasətdən də anlayışı olan insandır. Və gördünüz, hamınızı necə tora saldı. Sən, özü istəyirəm, Qurban Məmmədov gör necə qıcıqlandı, iç üzünü açdı qoydu ortaya ki, mən İskəndərə qarşı hansı fikirləyəm. Onu da qınamıram, təbii ki, liderləri vurarlar, güclü insanları vurarlar. Ona görə də bax, Qurban Məmmədovun vurduğu insanlara baxın, hamısı Azərbaycanın qaymaqlarıdır, düşünən beyinləridir. Bəyin canında AXE-nin yaranması ilə bağlı artıq Qanan bəy, yəni bütün o nüanslar açdı da onun yaranması və yaxud ya. Yəni bunun mənim ki, şəxsən fərqi yoxdur, bunu Qurban Məmmədov yaratdı, yəni İskəndər Əmidov yaratdı, ya Ramiz Orucov yaratdı. Yəni bu, xalqın belə deyək, bir ümid, istinad yeridirsə, onu kim yaratmalarına bizim üçün əhəmiyyəti yox. Tək ki, bu Azərbaycan xalqına xidmət edəsin, Azərbaycan üçün, Azərbaycan millətinə xidmət edəsin, yəni xub, biz bunu alqışlayırıq. Amma bugün, belə deyək, bütün o hamısı Azərbaycanın önündə gedən insanları, hamısı güllənməlidir, bilmən təmizən, şəxsən bu mənə də yəni çatdır. Qardaşım, bu insan özü haqqında gör nə qədər müştəbildir ki, özündən qabiliyyətli müqayisə eləsək, Qurban Məmmədov Əli Kərimli ilə müqayisə olmasını sən deyir. Hansı prizmadan yanaşsa, Əli Kərimli ona bir, iki baş yuxarıdır. İsa Qəmbərlə müqayisə olmasını sən deyir. İsa Qəmbərin dünya görüşü siyasəti çox güclüdür. Onunla müqayisə olması deyil. Qaldı ki, o Pənahı da o Pənahı ondan qat-qat sabahlı qabiliyyətli insandır. Bilsiz nədərdir? Qaldı ki, İskəndərə, İskəndərin mənliyi, kişiliyi, özü istəyirəm, əstəğfurullah, heç müqayisə olmazsa, adı çəkiləsə deyil. Qurban Məmmədov var, İskəndər Həmədov var. Təsəvvür edir ki, Qurban Məmmədovu dərinə keçəsə olsa, yadınızdadır, bir dəfə çıxış elədi, bir dənə arvadımdır, Bakıda, o da şəkərdir, hə, neyi verir eləsinlər. Bir insan ki, öz yoldaşı haqqında, yox, bu kimi ifadələr işlədirsə da, qardaşım, da ona nə qiymət verək? Hansı prizmadan yanaşaq buna bərat qazandıraq ki, bu insan doğrudan da müsbət insandır. Bunun bir məqsədi var. Azərbaycan xalqında lider olmasın, kim ona o projeni verir, kimə xidmət eləyir, o sifarişləri yerinə yetirir. Yadınızda saxlayın, həmişə, üzr istəyirəm, agentlərin subyektiv fikri olmur. Bunlar həmişə kiminsə tapşırıqlarını, göstərişlərini yerinə yetirirlər. Çünki mən onlara belə baxanda istəyirəm, primitiv bir insan kimi baxıram. Kiminsə sən, istəyirəm, çubuğu ilə oturub duran insansan. Sən hansı məntiqdən, hansı mənlikdən danışsan. Göstərişlə idarə edilsiniz, otur, Allah balasını vuran ailət və balanı saxlasın. Otur işlə, ancaq qırmızı xətti keçmə, deyib döymə taxta qapımı, döyərəm dəmir qapımı. Belə bir atalar məsələ var. Sən bir sözü, özü sürə ifadə etməmişsən əvvəl fikirlər ki, mən kimin haqqında nələ deyirəm və hansı cavablara da bilərəm. Hansı cavab olunca. Qalqmıyam, son olaraq fikirlərinizi. Xahiş edəm, çünki otaq soyuqdur, görürüm özünüzdə. Soyuqdur, siz dərinçədə. Valla, son olaraq mən üzünü tutub Azərbaycan Xalq Hərəkatının üzvlərinə, onun idarə heyətinə, mən inanıram ki, çox gözəl qabiliyyətli insanlardan formalaşırdı idarə heyəti və artıq mənim dediklərimi də işitdirək ki, bütün bu qurulan işlərin hamısının halı oldular. Və var gücləriyle de çalışsınlar. İnşallah İskəndər bəy də müayinə olub, müalicə olub qayıdacaqdır. Və bizim gücümüz
onda üzə çıxacaq ki, biz hansı gücə malikik və necə işləyir və işləyəcəyik. Və sonra xarşıdır, İskəndər Əmir Davatov ölkədə yoxdur, yoxdur? Bəli, bəli. Türkiyəyə gedirdir, Malisiyaya gedirdir. Və bununla bağlı heç kim də ruhdan düşməsin. Bizim idarə heyəti çox gözəl insanlardan formalaşıb, qabiliyyətli insanlardan formalaşıbdır. Və hesab edirəm ki, İskəndər bəy burada olmadığı halda daha ruhla, daha aktiv iştirak edəcəklər. Və üzvlərimə də, üzvlərimizə də unutub deyirəm ki, kimlə danışsa reaksiya verməyin. Qoy danışsınlar. Zaman üçün görəcək. Və bunlar da açıqlamada fikrim oldu ki, və bilsinlər ki, İskəndər bəy hansı oyunları oynadı və kimləri isə də içi cünaşlı qoydu ortaya. Bax, belə dəyərli izləyicilər və biz sizlərlə sadınlaşmaq məcburiyyətindəyik, çünki otağımız çox soyuqdur. Və eyni zamanda qurdu, burada Qurban Məmmədovun adı çəkildi, buyursun Qurban Məmmədov mövqeyini versin, biz onu şıxlandırmağa hər zaman hazırıq. Təəssüflər olsun ki, bugün ölkədə baş verən bu hadisələr elə bir yönə gedir ki, artıq burada o agent-agent oyunu artıq çox böyük fürsət alıb. Bu da təbiidir. Heç zaman deyir, rəqibini boş bırakmak, güçsüz bilmək ki, sən ona qalib gələcəyini əminsin. Əksinə, rəqibi daha güclü bil ki, ona qarşı hazırlığın daha güclü olsun. Bax, belə izləyicilər, dəyərli dostlar, sizdən tək xahişimiz bizim kanalımıza abunə olmağınızdır və eyni zamanda bəyəndiyiniz reportajlarımızı paylaşmanız. Ətrafınızda, əhatənizdə və yaşadığınız bölgədə ictimailəşməsi lazım olan məlumatları bizə göndərin. Biz də onların ictimailəşməsində, yəni sizlərə yardımcı olaq, ən azından ona görə ki, sabah deyilməsin ki, bizim bu xəbərlə barədə məlumatlarımız yoxdur. Həmiz və bir daha sizə təşəkkür edirik. Bizim də bu soyuq otaqda bu, yəni hava çox soyuq bir məkanda bizə müsahibə verdiniz. Bir daha sizə təşəkkür edirik, çox sağ olun. Axeyrdə də işlərinizə uğurlar diləyirik. Tək ki, bu Azərbaycan xalqının istəyi naminə, Azərbaycan xalqının idarə edəcəyinə naminə bir addım olsun.